Sabayil rayon polis idarəsinin cinayət axtarışı şöbəsinin əməkdaşları tərəfindən əllərdə qanunsuz saxlanılan odlu silah sursatı aşkar edilməsi istiqamətində növbəti əməliyyat tədbiri həyata keçirilib. Belə ki, idarəyə Elşad adlı şəxsin sahil bağında üzərində odlu silahla hərəkət etməsi barədə əməliyyat məlumatı daxil olub. Keçirilən təxirəsalınmaz tədbir nəticəsində həmin şəxs, Sabunçu rayon sakini, əvvəllər dəfələrlə məhkum olunmuş Elşad Əliyev saxlanılıb. Onun üzərində şəxs axtarışı aparılan zaman bir ədəd texniki cəhətdən işlək vəziyyətdə olan atəş üçün yararlı Naqan sistemli revolver tapanca və həmin silaha aid 7 ədəd patron aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Elşad Əliyevin Nərmanov rayonunda yaşadığı evdən əlavə bir ədəd əlqumbarası, onun alışqanı və bir ədəd partlayıcı maddə aşkar olunaraq götürülüb. Araştırmalarla müəyyən edilib ki, silah sursat Elşad Əliyev 1970-ci ildə dünyanın dəyişən atasından qalıb və o bu günə kimi həmin döyüş ləvazimatlarını polisə təhvil verməyərək qanunsuz olaraq özündə saxlayıb. Atamdan olan şeydi, bilmədim ki, cinayət idi. Bir şey də məlumatım tap. Baraban silahı 7 dərgüləsi var. Sonra evdə də bir dədə monkub idi ki, bu bir şeylərdən var. Belə oldu ki, 26la bağın yaxınlığındaydı. Polislər yaxınla eşidilər göstərdim ki, mənim üstümdə vaqe bir şey. Faqla bağlı Sabay rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Elşad Əliyev barəsində məhkəmənin qərarı ilə 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. İstintaq tədbirləri davam etdirilir.